Qubanın Alpan kəndində üçəm körpələri dünyaya gələn Ələkbərovlar ailəsi üçün Heydər Əliyev Fond tərəfindən inşa olunan fərdi yaşayış evi 4 otaqdan və mətbəxtdən ibarətdir. Tikinti vəziyyəti ilə maraqlanan Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə məlumat verilib ki, bu evin yaşayış sahəsi 110 kvadrat metrdir. Hörgü və santexnik işləri yekunlaşıb, hazırda dam örtüyü vurulur, suvaq işləri görülür. Evin ətrafında 53 metr uzunluğunda, 2 metr hündürlüyündə hasar tikilir. Gələn ayın 2-ci 10 günlüyündə Ələkbərovlar ailəsinə təhvil verilir. Nəzərdə tutulan bu evin hasar da daxil fasad hissəsi boyalanacaq, həyətə, giriş hissəsinə və hərəkət zolaqlarına üzlük tamit daş döşənəcək, yaşıllıq salınacaq. Görülən işlərə görə Mehriban xanıma ucaq minnətdarlığımı bildirirəm. Bu yağışlı gündə cənab başçımız gəlib iş tikinti ilə maraqlanır, keyfiyyətlə maraqlandığına görə cənab başçımıza da öz tərəfindən təşəkkür və minnətdarlığımı bildirirəm. Bu çox keyfiyyətli tikilir, tam razıyam, hər şey səliqə səhmanda davam edir. Onu da xüsusi vurğulayaq ki, Heydər Əliyev Fondu tərəfindən həm üçəm övladları dünyaya gələn, həm də vətən torpaqlarımızın müdafiəsi yolunda şəhid verən Ələkbərovlar ailəsi üçün fərdi yaşayış evinin tikilməsini Alpanlılar böyük razılıq hissi ilə qarşılayıb. Həmçinin yeni inşa olunan Susay-Xınalıq yolunun Alpan kəndi hissəsindən keçən hissəsində asfalt işlərinin və körpünün tikintisinin başa çatdırılması da bu yaşayış məntəqəsi sakinlərinin sevincinə səbəb olub. Həm bu körpüyə, həm də ümumilikdə Alpan-Susay-Xınalıq yolunun inşası vəziyyətinə baxış keçirən Quba rayon icra hakimiyyətinin başçısına məlumat verilib ki, Quruçay üzərindəki körpü artıq istifadəyə verilib. Hazırda körpü ətrafı bəndlərin tikintisi, betonlama işləri aparılır. Ümumilikdə bu yolun Susay kəndinin girişinə dək olan 19 kilometrlik hissəsində asfalt işləri başa çatdırılıb. Quruçayın Susay kəndindən keçən hissəsində körpü tikintisi aparılır. Susaydan Xınalıq kəndi istiqamətindəki dağlıq ərazilərdə də yol çəkilişi işləri sürətləndirilib. Ümumilikdə dövlətimizin Qubalıların yaşam vəziyyətinin sosial rifahının daha da yaxşılaşdırılması istiqamətində həyata keçirdiyi bu cür layihələr vətəndaşlar tərəfindən rəğbətlə qarşılanır.